Ata və müəllim kimi sizə son vəsiyyəti nə olur? Son vəsiyyəti mən sizə bir həyatdan bir fraqmenti danışım. Yalçın müəllim, yəni bildiyiniz kimi 2 il dövlətimiz tərəfindən Türkiyədə müalicə olundu. Yalçın müəllim bizim yanımızda olduğuna, yəni dövlətimizə, dövlət başçımıza və o xanımına borcluyuq. Və son rəhmətə getməkdən 3 ayında, yəni bir gün məzən göründü, baxdım, yəni Yalçın müəllim, deyim, papa nə olub, nəsə olubdu? Deyir, ay Mətin, gecə saat 10 idi, 11 idi buradələrində. Sən niyə oxumursan, niyə özlərində işləmirsən? Deyirəm, papa, yəni ki, yəni bu son 2 ildə Yalçın müəllim müalicə alan vaxtı mən çox boşluq bıraxdım. Yəni uzaqlaşdım bu sənətdən. Dedim, papa, inşallah ayağa qalxarsan, bir yerdən mahnı yazdırarıq, bir yerdə efirlərə çıxarıq. Yəni, deyir ki, yox, elə şey eləmə, mən sənə bu dəqiqə 3 dənə mahnı göndərəcəm. Dinli o mahnıları, oxu. Və 3 dənə mahnı göndərdi, mən mahnıları heç yerdə eşitməmişəm. Yəni, Yalçın mənim ifasında 750-dən çox mahnı var. Və demək olar ki, mən bütün mahnılarını əzbər biləm, o 3 mahnı mən heç yerdə eşitməmişdim. Və son vəsiyyət odur ki, sınma, qırılma, öz sənətə davam elə. Yəni, hər şey bu həyatda düzələcək, hər şey yaxşı olacaq. Möhkəm ol. Yəni, son vəsiyyət o idi ki, öz üzərində işlə. Yəni, heç kimi gözləmə ki, mən beləyəm, o elədir. Yəni, bu sənətindir, bu sənin həyatındır. Sənətində boşluq bıraxma. Mən bu səhvə eləmişəm, sən eləmə. Çünki Yalçın müəllimin anası rəhmətə gedəndə Yalçın önləri üzrə rəhmət. Yalçın müəllim qastroldaydı. Və qastroldan gələndən sonra Yalçın müəllimə xəbər verdilər ki, anan artıq rəhmətə gedibdir və Yalçın müəllim o zaman çox böyük boşluq bıraxdı sənətində. Depressiyaya düşdü. Bəli. Onun üçün də istəmədi ki, onun bu həyatında olan bir şey məndə də təkrarlansın. Bəs nədən yaran getdi? Mən sizə bir söz deyim, nigaran getmədi. Əksinə arxayın getdi. Çünki Yalçın müəllimin 3 oğlu vardı. Yəni bildiyiniz kimi. Və Yalçın müəllimin rəhmətə getməyindən son 10 günü Yalçın müəllim ümumiyyətlə halsızdı, güçsüzdü, danışa bilmirdi. Və son nəfəsində ortancıl qardaşım bir söz işlədi ki, ay ata, bax, 3 oğlun sənə ətrafındadır. Və onun sözü, son sözü, özünü son gücünü ələ alıb, son sözü oldu ki, mən necə də xoşbəxtəm. 3 oğlunu son nəfəsini ətrafında görüb. Yəni, onun üçün də narahat deyildi. Yəni, arxayın getdi ki, 3 oğlu, ailəsi, hamısı sağlamdı. Hər biri artıq bu həyatda öz yerini tutubdu. Yəni, bu qədər.